Dostlar, salam aleykum, hər vaxtınız xeyirli olsun. Bu günləri çox gözəl bir mövzudan danışacağım. Dəyişimin qaydalarından biridir. Keçən də şükür haqqında danışdım. O da önəmli bir qaydalardan biridir. Bu günləri vizualizasiyadan danışacağım. Əslində vizualizasiya haqqında nə qədər danışsaq da mən deyərdim ki, çoxdur. Yəni daha çox danışmaq effektlidir. Yəni nə qədər çox danışsa bir o qədər yaxşıdır. Çünki biz davamlı olaraq görürük, eşidirik, toxunuruq. Və bunlar bizdə müəyyən bir gerçəkliklər yaradır. Məsələn, bir söz necədir? Sən bir şeyi nə zaman sən gerçəkliyə gəlir, o nə zaman sənin artıq o məntiqində oturur. Sən bir dəfə görürsən, iki dəfə toxunursan, eşidirsən və sistem bu işləyir. Ondan sonra artıq onda axıcılıq əmələ gəlir. Bir söz dəyişim necə bir şeydir? Dəyişim nə mənada? Yəni inkişaf edirsən, irəli gedirsən, hər hansı bir hədəflərə çatmaq istəyirsən. Dəyişim əgər əlavə enerji sərf edirsənsə, demə burada dəyişim yoxdur. Dəyişimdə axıcı olur. Orada əlavə enerji sərf eləmirsən. Bəs əlavə enerji sərf etməmək üçün nə etmək lazımdır? Həmən yaşadığın gerçəkliyi, həmən ki o istədiyin bir şeyi davamlı olaraq, disiplinli olaraq etmək lazımdır. Bəzən həyatınızda bir dənə diqqət edin, müşahidə edin həyatınızda. Elə bir şeylər edirsiniz ki, çox axıcı olur. Ona görə heç əlavə enerji sərf eləmirsiniz. Telefonu açmaq məsələn, orada kod var da. Kodu görsən elə necə gedir. Məsələn, əziyyət çəkmirsən. Amma ilk dəfə kodu qoyanda biraz əziyyət çəkirdin. Birdən olmaz, səhv olar. Və yaxud məsələn, hər hansı bir yerə gedirsən, iş yerinə gedirsən, iş yerinə ilk dəfə də iş yerinə gedirsən, ilk dəfə iş yerinə getməklə indiki arasında nə qədər fərq var? Həyəcanlanırdın, utanırdın, çəkinirdin, birdən mənə gülərlər, birdən düz getməz işlər, birdən mənə lağ edərlər, mən onlardan əzik görsənərəm filan. Ancaq indi nə yerdədir vəziyyət? İndi müəyyən qədər əvvəl kim deyilsən, düzdür, ola bilər müəyyən sıxıntılar içində ola bilərsən, amma birinci gün kimi deyilsən artıq müəyyən bir axıcılıq var orada. Əlavə enerji sərf eləmirsən. Və dostum, burada bir dənə məsələ var. Əgər hər hansı bir yerdə sıxıntı hiss edirsənsə, gözəl bir şeydir. Oradan tut yapış. Bax onun arxasınca get. Gör o nədir? Sənin içində nəyisə şəfalandırmaq istəyir. O səndə dəyişim siqnallarıdır. Ondan qorxub qaçma. Ondan qorxub qaçacaqsansa geri gedəcəksən. İndi gözəl dostlar, biz vizualizasiyadan danışda necə edək ki, biz istədiklərimizi həyatımıza çəkək? İstədiyimiz həyatı çəkmək üçün disiplinli olaraq səhər, günorta, axşam 1 dəqiqə ən azından olmaqla onun haqqında vizuallaşdırırsan. Gör onu, davranışı gör, hərəkəti gör, nəfəs almağı gör. Mən workshoplar edirəm. Workshoplarda baxın hansı workshoplar eləmişəm. Kütlə qarşısına çıxış workshopudur, münasibət workshopudur, arıqlama workshopudur, bir dənə də workshop eləmişdim. Nəysə, bu workshopların hamısında ancaq vizualizasiyadan istifadə edirik. Vizualizasiya edirsən ən yüksək hədəfi, ən yüksək irəli olan səviyyədə olan istədiyin bir şey görürsən, detallarını görürsən. Çünki sən indiyəcə onları bəlkə heç fərqində deyildin. Ancaq onları gördükcə və özü onun yerində qoyursan, beyin üçün yeni bir şeylər artıq siqnallar gəlir, yeni tanış olmayan bir mənzərələr əmələ gəlir və bunu davamlı yaşayırsan, disiplinli olaraq yaşayırsan. Disiplinli olaraq yaşayandan sonra 10 gün, 20 gün, 30 gün yaşayandan sonra artıq bu sənin gerçəkliyi hopur. Və o qədər gerçəkliyi və hopur ki bu, artıq sən onu hətta müdafiə etməyə çalışırsan. Heç kim sənə o gerçəkliyi bir söz deyə bilməyəcək qədər onu mənimsəyirsən. Ona görə vizualizasiya çox önəmlidir. Bir dənə məsələ var, onu da göstərdim. Deyir ki, ağacın başına çıxmaq istəyirsənsə, hədəfin ulduzlar olmalıdır. Bax, vizualizasiya da insanda bunu yaradır. Sən daha irəli səviyyədə olan görüntünü canlandırırsan, elə ki, daha irəli səviyyədə olan görüntünü canlandırdın, orada detalları gördün, orada hərəkəti, orada rəngi, insanlarla söhbəti, gülüşü gördün. Bütün detallarda, indi mən bu dediklərimdə bir də var ki, sənin özü bildiklərin var. Onun hamısını görürsən, onları tam da yaşayırsan. Bunu bütün sahəndə edə bilərsən. Hər hansı bir ortamda istəsən, uyğunlaşırsan, bax onu vizuallaşdırırsan. Ancaq bunu et, bir 20-30 gün et, görürsən ki, beyində onunla bağlı sinir yolları əmələ gəldi. Artıq bu sənin gerçəkliyə gəlib oturacaqdır. Dostlar, bununla bağlı hər hansı bir şərhiniz varsa bildirə bilərsiniz, müzakirə edə bilərik. Hər birinizə uğurlar arzulayıram. Sağ olun, salamat qalın.